Salam değerli ve hörmətli izleyiciler. Hoş gördük her birinizi. Hörmətli izleyiciler, buyurun baxın. Bugün oktyabrın 1-i 2023-cü il. Artık Rusiyadan gördüğünüz gibi maşallah olsun. Bax belə cins tanılarımız geldi. Diri çəkiləri 150 kilodan 250 kiloya kadar değişir. Qiymətləri 1300 manatdan 2000 manata kadar değişir. Buyurun baxın. Maşallah olsun. Biri-birindən gözəl cins tanılardır. Şarondu, Angustu, Simentaldı, Belgalovdu. Buyurun baxın, maşallah olsun. Biri-birindən gözəl danalardır. Salimiyyət diyeti yoxdur. Kimə neyse baş lazımsa buyursun, zəng eləsin. Bax, belə danalardan əldə eləsin. 100 başa yaxın danadır. Gördüyünüz kimi maşallah olsun. Hamısı da bordağa gedən danalardır. Real alıcılar buyursun, əlaqə saxlasın, kanalımıza abunə olub videolarımızı da bəyənməyi unutmayın, zəhmət olmasa. Baxdığınız üçün hər birinizə təşəkkürlər.